Asan xidmət mərkəzlərində sürücülük vəsiqəsi bu hallarda dəyişdirilə bilər. İtirilməsi, etibarlıq müddətinin bitməsi, sahibinin adının, soyadının və ya ata adının dəyişdirilməsi, yazarında dəyişiklik müəyyən edilməsi, yararsız hala düşməsi, yeni nümunəsinin qanunla müəyyən edilmiş qaydada təsdiqi nəticəsində sürücülük vəsiqəsinin dəyişdirilməsi. Sürücülük vəsiqəsinin dəyişdirilməsi ya da itirilmiş sürücülük vəsiqəsinin bərpası xidməti ilə bağlı qeydiyyat məhdudiyyəti olmadığından istənilən asan xidmət mərkəzinə müraciət oluna bilər. Bu xidmətlə bağlı sənədləri sürücülük vəsiqəsi sahibi təqdim etməlidir. Zəhri sənədlər şəxsiyyət vəsiqəsi, itirmə halı olmadığı halda köhnə sürücülük vəsiqəsi, əcnəbi ya da vətəndaşlığı olmayan şəxslər üçün pasport və Dövlət Miqrasiya Xidməti tərəfindən verilən müvafiq sənəd, 60 və daha çox yaşı olan şəxslər üçün, eləcə də siyahısı Azərbaycan Respublikası Səhiyyə Nazirliyi tərəfindən müəyyən edilən xəstəliklər üçün tibbi arayışdır. Dövlət rüsumu 25 manat təşkil edir. Rüsum asan xidmət mərkəzi daxilində bank vasitəsilə ödənilir və bankın xidmət taksı 40 qəpikdir. Şəkil asan xidmət mərkəzi daxilində xüsusi aparat vasitəsilə çəkildiyindən vətəndaşın şəkil təqdim etməsinə ehtiyac yoxdur və bu şəkillə bağlı əlavə ödəniş nəzərdə tutulmayıb. Qeyd edək ki, sürücülük vəsiqəsi 30 dəqiqə ərzində dəyişdirilir.